Hello students. Mən Dost Academy Təlim və Tədris Mərkəzinin ingilis dili müəllimi Aytekin Abdullayeva. Bugünkü videoda mən sizə 2 amvardə keçirilmiş non tanlı olan təvlan izahını verəcəm. İndi isə suallarımıza baxaq. 1-ci sual. Choose the word with the same sound. Qüs səsi olan sözü seçin. Burada sözlərin tərəfəsinə baxaq. Feel, reserve, mean, more. Bu sözün heç birində qəssəsi yoxdur. Düzgün cavab C variantıdır. 2-ci suala baxaq. Choose the word with the sound. Şu səslə olan sözü seçin. Yenə də tələffüzlərə baxmalıyıq. Temper, trade, personality, keen, cheerful. Düzgün cavab D variantı. 3-cü sual. Find the opposite meaning of the following word. Aşağıdakı sözün antonimini tap. Əgər Azərbaycan dilində tərcümədə xoşbaxt deməkdir. Bunun antonimi qəmçindir və burada qəmgin sözü beyvarəsində olan səddir. 3-cü b variantı. 4-cü suala baxaq. Choose the correct translation üçün tərcüməni seçin. Active sözünə tərcümədə qür idi deməkdir. Rich wordı toşubun seçdir. Eternal after day smoke all nədir? 1-ci sual in the gaps with suitable articles. Boşluqları uyğun artiklarlarla doldurun. Burada diqqət edilməsi bir qayda var. Şəhər adlarının qarşısında "the" artiklı istifadə olunur. Milliyyət bildirildikdə, milliyyət gözərən bir söz olduqda qarşısına "the" artiklı istifadə olunur. Lakin hansısa bir dili göstərdikdə o qarşısına "the" artiklı istifadə olunur. Burada da düşüncə davə variantı olur. Din, kloqis from blouse, 120 French, specific French. Üçüncü abdir. 6-cı e, sual. Participle, sifətli tapın. Burda e, sözün tərifini bilsəyəm, mənasını bilsəyəm, onda deyə asanlıq tapa bilərik. Burda üçüncü cəlavə y variantıdır, tellkətir, yəni danışqan. Nədir? 7-ci sual. Choose the correct translation. Düzgün tərcüməni seçin. Ə varlıq incəsənə vəs deməkdir. Düzgün cavab C variantı. Hərkəninci sual. Anodic current is a definition. Tərkib oğuntusunu tapaq. Not excited nervous or upset. Həçanlı olmayan, həyəcanlı əsəbi yaxud da canlı olmayan bu kandır. Sakit. Düzgün cavab D variantı. 9-cu sual What is the correct translation? Düzgün tərcüməni seçin. Oğuc Azərbaycan dilinə tərəfsiz dəqiq deməkdir. İkinci al variantı. 11-ci sual. Which word has sound different? Fərqli səsləndirən sözü tapın. Burada sözlərin tərəfinə diqqət yetirməli lazımdır. Love, can, with, rust, sun. Burada D variantdakı sözdən başqa digər sözlərin hər birində 's' səsi var. Burada düzgün cavab C variantıdır faktində 11-ci sual. What does meaning of the following word? Aşağıdakı sözün sinonimine tapın. Diligent çalışqan deməkdir. Bunun sinonimi hard workingdir. Düzgün cavab A-dır. 12-ci sual. Choose the word with the same sound as sound. A səsi olan sözü seçin. Ə, deməli tələbələrə baxırıq yenə. Ring, crow, room, up, so. Burada düzün cevab D variantıdır. 13. sual. Find the correct word, uh, correct word the definition. sözü tapın. Never friends. Ostarina, not, uh, be friends. Dostlarına heç vaxt uh, Loyal bu, sadik. Düzün cevab variantı. Fani günleri. Kol şay utancaq olmaz. Uh, Xeyr xaflı. 14. sual. Çoza correct translation, düzgün tərcüməni seçin. Cahil, yəni incəsənə tərcümə təq, nə var demək? Üçün cavab variantı. Onbeşinci sual. Çoza correct answer, düzgün cavabı seçin. Burada diqqət etməliyik. Əsasən tərəf, tərcüməsel rişqət etməyi təcrübəsi keçidilsə, et üçün onu tapa biləcəyik. Hansı sual əvəzi olardı burda? Budadır. Məktəb və hethras mixture part nədir? Burda avtomatik nə gəlir. Deməli, e, nədən, yes, nə dəngəsində bu deməyidir? Siz cavab A variantıdan. Bu sözdə first fitness kullandılar. Bir-bir yerinə qoyub onun tərcüməsinə baxa bilərsiz. Onda daha tez tapa bilərsiniz. 16-cı sual. Just a correct translation. Düzgün tərcüməni seçin. Bu tolmak ingiliscələrində so va deməkdir. Düzgün cavab D variantı. 17-ci sual. Choose correct answer üçün cavabı seçin. Burada da bütün cavablar yətdiyin cavab. Əvəliyyatından sonra yüklər e, isin cəmlədir. Ona görə də burada diqqət etdik. Cavab çox işdir. E, və əslində bu da sonra gəlir, amma burada uyğun olanı seçdik. Sözün tələffüzün tərcüməsinə də baxmaq lazımdır. Bu çox spesifik The doctor ethical. Hansı iş sənin üçün daha yaxşıdır? Həkim yoxsa müəllim? Düzgün cavab A variantı olur. 18-ci suala baxırıq. Choose a correct translation, düzgün tərcüməni seçin. Time gələsininə zaman deməli. Düzgün cavab C variantı. 19-cu sual. Choose a correct translation. Aşağıdakı formaya uyğun cavabı seçin adjective demek. Adjective sıfat deməkdir və burada sürətlə masada gəlsək desə bilərik. Well, sıfatı burada yaxşı. good, bu da sıfatdir. historic part, isim, laptop burada feldir. Qədər çox bir variant olur. 20-ci sual. Find the word that makes the sound /m/. /m/ yəni ona gələndə /m/ səsinə verir bəlkə ki tələbə lazımdır. Bu da boş an. Həmin transkripsiya çəhsinə belə bir şəkilmət göstərilir. Burada düstünca bir variantdır: "bring". Yəni burada n və q yəni tələffüz olunmur. Burayım. Et dilçə sözəm tələsinə baxaq. "we", "people", "time", "place". 21-ci sual. Let's discuss vocabulary and grammar. Çox sadə bir sualdır, hər kimi sadə tapa biləcəyi halda. Bəli, dünyada ən çox danışılan dil hansıdır? Fransızca, İngilis dili. Düzgün cavab deməliyəm. 22-ci sual. Find the correct word to the definition. Tərkib uyğun sözü tapın. The state of being bored. Nəbəsə sıxılma, həvəsdən sıxılmaq. Bu bo boredomdur. Düzgün cavab Y variantı. 23-cü sual. This occurrence transition üçün tərcüməni seçin. Müstəqil ingiliscədə independent. Deməli, düzgün cavab D variantı. 14-cu sual. Band gehört at the stone curve. Krisisni belə siz tapanlı yə burada kisisi düzgün söz tapalırıq. Ki ya 4-cü adda burada digərlərinə baxaq. Sell, go, honest, devoted. 15-ci sual. Hər də neqativ məninin sözü, mənfi mənalı sözü tapın. Burda düzgün cavab cavab adıdır. Cell qəşəni egoist deməlidir. Optimist, optimist, yəni yaxşı düşünen, pozitiv düşünən. Honest, həqiqət, cavab özünün. Loyal, sadiq deməlidir. Belədir şagitlər. Sonuncu izahı burada yekunlaşdı. Növbəti sual zamanında sizə vururlar. 结尾。